Hamıya salam, mən Nihat. Bugün sizinlə birlikdə yaşlı arazi oyununu oynayırıq. Mənim kanalımın ilk videosudur. Ona görə videonun altında şərhləri bildirməyi, videomuza abunə olmayı və bəyəni atmayı unutmayın. Biz ki dostlar, yaşlı arazi TD Çocuk'dan yayınlanan və bütün uşaqlar içində mən də daxil olmaqla hamı maraqlanıb izlədiyi və ən məşhur olan oyun platformasından biri bu oyundur. Yaşlı arazi biz bilirik ki 2008-dən 2010-cu ilə qədər F1 formatında ilk olaraq fəaliyyətə başlayıb. Daha sonraki illərdə isə bu ikinci yeni formatda başqa bir oyun formatı başladı və hər kəs 2011-ci ildən bu yana qədər yaşlı arazi proqramı izləmək üçün bütün uşaqlar sevincli olub TD Çocuğu açaraq saat 3'dən etibarən yaşlı arazinin başlanmasını gözləyirdilər. Bu oyunun artıq özünü mən tapmışam. Bu oyunu əslində tapmağı da çətin deyildi, amma sonraki günümüzə qədər indi artıq arxivlənmiş formada bu oyunu tapmaq daha rahatdır. Bu oyunu tapmaq üçün 1-2 saytdan bu oyunun adını yazıb yükləməyiniz yerə yetər. Çünki bu oyunun hətta ölçüsü, həcmi çox aşağı olur və yəni öz kompüterim zəif belə olsa bu oyunu rahat açıb daha güclü işləyə bilir. Bəzi oyunculara görə güclü kompüterlər olduğu halda yenə bu oyunu oynayanda bir sıra donmaların baş verdiyi söyləyirlər. Əslində bunların iddiaların çoxsu yalandır. Çünki bəzi oyuncular bu oyunu necə oynayacağını və yaxud da oyunun FPS yəni sürət limitini hələ də tam anlaya bilmirlər. Bu oyun özü köhnə bir oyun olduğu için oyunun düzəlticisi bunu 30 FPS olarak ayarladığından hər bir kompüterin özü bu 30 FPS qəbul edir. Onun zəif düşür. Və hətta oyuncuların bəzən də maşın, yəni araba seçərkən bir sıxıntı yaşadığını söyləyirlər. Bunun ən əsas səbəbindən biri də buradan gördüyümüz Türkçe yazmış seçenekler qisminə girdikdə burada görüntü, yəni qrafik kalitesi, yəni keyfiyyəti maksimum olur. Bunu bir dəfə azaltdıqda bu formaya gətirir. Daha sonra səslə bu formaya 2 dəfə azaltdıqda bu normal bir oyun FPS-nə keçir. Yəni donma artıq müşahidə olunmur. Bu ana menyuda belə olur. Daha sonraki oyunun öz başlanğıcında biz 3 dənə sual ki olur. Həmin oyun başlandıqdan sonra oyun esk düyməsi var ki, onu bir dəfə sıxdıqda ekranda bizə ana menyuya bənzər bir pause menüsü gəlir. Pause menüsündə də eyni şəkildə yenə görüntü və səs keyfiyyəti gəlir. Onları da azaldırıq. Eyni bu ana menyuda olduğu kimi edirik və daha sonra oyuna başlayırıq. Yenə bu problem əgər düzəlməzsə biz nə edirik? İlk öncə kompüterimizdə şəbəkənin işləyib işləmədiyini, yəni internetin açıq olduğunu, olmadığını yoxlamalıyıq. O işləyirsə əgər o arxa planda işləyən arxa proqramların da bu oyuna təsiri var. O da FPS düşürə bilər. İnternetə bağlı bütün proqramların arxa planla bağlı olduğunu bildikdən sonra bu oyunu açıb daha rahat oynaya bilərsiniz. Və demək olar ki, bu dediklərim etdikdə oyun heç bir şəkildə donmur. İstədiyiniz qədər oynaya bilərsiniz. Təbii ki, mən videonu telefondan çəkdiyim üçün indi kompüterdən biraz oyunu donduğu hissi yarada bilər. Amma oyun əslində donmur. Çünki telefondan baxdıqda oyun biraz gecikmə sürəti baş verdiyindən dolayı oyun oynamaq əslində biraz çətinləşir. Nəysə, oyun haqqında desək, biz bilirik ki, oyunda 4 maşın və 3 yol var. 4 maşınların birincisi panterdir. Daha sonraki buğa deyirik, örümçək və əqrəb adlı maşınlar mövcuddur. Hər bir oyuncu öz istədiyi maşını seçərək yarışın 3 yoldan birini seçərək bu oyunu oynayırlar. Bu 3 yollardan biri də sürət, yəni hız yolu, bilgi, cəsarət bir də yolu var. Hız yolunda turbo işarətlər olur ki, biz onu aldıqda arabamızın sürəti 2 qat sürətli daha çıxmış olur. Bu arabamızın sürətini artırır. Bilgi yolunda isə sual şərtləri alıb bizi oyunun sonunda suallar verilir və bu suallarla düzgün cavab verdikdə bizi 2 və 5 saniyə qazandırır. Cəsarət yolunda isə
qırmızı qum saatləri var ki, onu biz aldıqda isə 3 saniyə əlavə vaxt qazanırıq. Bu da oyunumuzun yarışmacıların saniyəsini bir tık da olsa aşağı düşürür və bu da oyunu yarışma planında bu sıralamasını etki edə bilir. Neyse biz oyunumuza başlayalım. Bax, oyunçuların ən çox gördüyü problem budur. Bu gördüyümüz qara maşın çox tez-tez sürülür. Nədir belə? Tez-tez fırlanır. Bunun tez-tez fırlanması əsas səbəbi elə bu dediyimiz bayaq ki, öz istəyirəm. Kiçik bir problem oldu. Neyse boş verin onu. Kadar hasta olur belə şeylər. Neyse davam edib. Bu maşını görsənir və tez-tez fırlanır. Özünüz belə çox sürətli davranır. Bu bütün oyuncular demək o yaşadığı şeydir, amma mən heç bunu yaşamadım. Səbəbi də ki, dediyim ki, o görüntünü maksimum eləyəndə keyfiyyəti. Onda oyun pozulur. Amma normala biraz aşağı indirən kimi bu normal sürətlə dönür və oyunu bir dəfə enter'a basırsınız və oyun direkt açılır. Yəni bu davamlı bassa nədir? Bu əslində səhvdir. Çünki oyun elə işləmir. Bu oyun biraz problemləri var ona görə. Baxın, bu da görürsünüz. Eskiyə bastım və yenə bir dənə pause menüsü gəldi. Yenə görüntü və səsi eyninə bu formada eləyirik. Daha sonra onayla, yəni seçdiyirik və oyunumuzu davam edirik. Və oyunun da belə bir bugu var. Biz 2 sualı düz cavab verib belə pause düyməsinə basanda eskiyə oyun duruqlayır. Və A və B bunlar sual cavabları və ya mişqa ilə. Bu kənardan da bassaq çalışır. Bu maşın kodlama səsi gəldikdən sonra R-ya basanda oyun pozulub bizi ən axırıncı yola, yəni oyunumuzu bitirdiyi yerə teleport eləyir. Bu da bizi oyunu daha tez bitirməsi səbəb olur. Bu normalda və yəqin ki, belə bir xəta, belə bir səhvlik var imiş, ancaq heç bir oyuncu demək olar fikir verməyib. Bunu mən istəmədən elədiyim halda mənim başıma gəldi və həqiqətən də ən maraqlı bir oyun xətası sayılır. Neyse. İndi isə keçək sizə oyunun bəzi hissələrini və haqqında danışaq. Oyunda fikir verdiysənizsə, oyun başlayanda burada mütləq xəritə olur. Bu xəritə yoxdur. Daha sonra bu saniyəni görürsünüz. Bu saniyə normal durur. Amma ancaq oyuna başlayanda isə görəcəksiniz. Orada bir xəta oluşur. Baxın, yox oldu saniyələr. Bu da oyunun bir xətası. Və oyunun bu başlarında da qara bir körpü olur ki, o da oyundan silinib. Çünki televizyon özü də dediyinə görə oyunda böyük bir problem, yəni gərəksiz, yəni önəmsiz sayılan dolayı da özəl bu oyunun yaddaşını, həcmini azaltmaq üçün bunları silib və oyun həcmi 1 və 2 MB olsa azalıbdır. Ona görə də demək olar ki, yoxdur. Bu köhnə versiyalarda ancaq keçərli. Bu yeni versiya yenilənmiş olduğundan dolayı, yəni bəzi hissələr dəyişir. Ancaq araba və yol, yəni görüntülər eyni ilə qalır. Bu oyun oynayanda bunlar görünməyə bilər. Çünki artıq bir çocuk yarıçı ərazi oyunu yayınlamır. Bunu silibdir, yəni artıq bilgi yarışması eləmir. Ancaq bunu gizli yoldan bu oyunu tapıb oynamaq olur. Əvvəl internetdə var idi bu oyun, daha sonra silinib. Ancaq belə internetdən yükləyərək proqram şəkildə oynaya bilərsiniz. Bu ancaq belə mümkündür. Bilirsiniz ki, bir-iki saytda bu internetdə girib internet vasitəsilə oynaya bilirsiniz. O da Düş Oyun deyə bir sayt var. Oradan bu oyunu rahat oynaya bilirsiniz. Daha sonra bunu proqram, oyun versiyası var imiş. Həmin bu yarışma düzəldənlər özləri bu proqramı saxlayıb bir-iki saytda bunu arxivləyərək bizim daha rahat bu oyunu yükləməyimizə izin verib. İstəsələr bu oyunu tamamilə qaldırıb bunları silə bilərdi. Amma bizim üçün uşaqlığımızı qaytarmaq üçün bu oyunu hələ bizi gizlənib. Çox təşəkkür edirik buna görə. Yəni bizi hələ də unutmayıblar. Bizim uşaqlığımızı yaşamaq üçün bu oyunu hələ də saxlayırlar. Bunu bir-iki nəfər sağ olsun ki, bu oyunu öz yadda saxlayıb və bunu internetə yükləyib və hər kəs istəsə bu oyunu yükləyib istədiyi qədər oynaya bilər. Həqiqətən tüm dünyada bu oyun geniş yayılıb. İstəyən hər bir uşaq, hər bir şəxs bu oyunu indirib oynaya bilər. Həqiqətən əyləncəli oyundur. Mən uşaq vaxtı çox bu oyuna baxıb izləyirdim. Mən elə bildim, həqiqətən bu maşınlar gerçəkdən onun içində adamlar olduğunu, yəni uşaqların onun mindiyini zənn edirdim.
Sən demə hamısı bir yalan imiş. Əslində kompüter arxasından bu oyunlar oynanılmış. İndi mən onu fərq etdim. Necə deyərlər, uşaqlığımın bir xəyal qırıqlığı oldu. Amma narahat olmayın. Bu oyunu siz də indirib rahat şəkildə oynayıb uşaqlığınızı, xatirələrinizi, anınızı xatırlaya bilərsiniz. Məncə hər bir uşağın bu oyunu oynayıb öz gözəl anılar və xatirələrini anmalı və onların xatırlanmasını istəyərdim. Bu oyunun həcminə gəldikdə təxminən 25 və 20 megabayt, yəni çox aşağı həcmdə bir oyundur. Mənim kompüterim normalda zəifdir, baxmayıb elə yaxşı işləyir. Elə oyunlar var ki, onu heç cür aça bilmir. Onun üçün gərək güclü kompüter ola. Ona hər istəyən kompüter aça bilər. Bu indi mənim kompüterim Windows əməliyyat sistemidir. İstənilən bir əməliyyat sistemində Mac OS, Linux və başqa bir əməliyyat sistemli kompüterlər üçün keçərli sadəcə. Yəni telefon, planşet versiyalarında bunlar olmur. Yəni yükləmək, endirmək mümkün deyil. Yalnız kompüter versiyada olan əməliyyat sistemi kompüterlər üçün nəzərdə keçirilmiş oyun sayılır. Bu hələ ki o versiya gelişdirmək üçün telefon və planşetdə oynayan uşaqlar üçün böyük bir narahatlıq doğurur. Mən onlardan üzr istəyirəm ki, həqiqətən də belə bir versiya yoxdur. Ancaq kompüter olanlar üçün keçərlidir. Və mənim kompüterdə olduğum üçün mən özüm axtarıb və bu oyunu tapdım. İstəsəm sizə də bu linki verib rahat bir şəkildə direkt oyunu indirib oynaya bilərsiniz. Heç bir problem yoxdur. Sizə oyunu ilk girəndə ad və parol istəyir. Siz o qismi də boş buraxıb oynaya bilərsiniz. Heç bir məna kəsb etmir. Çünki TRT Çocuğun yayıncısı, qurucusu bu oyunu başını buraxıb, yəni artıq bizə əmanət edir ki, yəni istəyirsiniz oynayın, istəyirsiniz oynamayın. Bu oyunu sadəcə arxivlərdə saxlayıb. Normalde biz orada ad və parol yazanda bizə mütləq ad parol istəyirdi. İndi isə ona ehtiyac qalmır. Çünki dediyim kimi TRT Çocuq bunu artıq ləğv edib bu oyunu. Bu oyuna artıq nəzarəti yoxdur. Ona görə kim istəyib oynayıb indirə bilər. Neyse, oyunumuzdan və videomuz da bu qədərdir. İstəsəniz başqa və yeni bir videomla sizinlə qarşınızda olacağım. Bugün hələlik sizinlə videomu bu qədər paylaşa bildim. Çünki bilirsiniz ki, cihaz o qədər yetərli deyil. Telefonun özü də bir yaddaş bir boyutu var. Və mümkündürsə o videonu ancaq bu rəqdə çəkə bilərəm. İstərsinizsə başqa bir oyun və yaxud da video çəkərək sizə paylaşa bilərəm. Sağ olun və salamat qalın.